Aksaray torpaqlarında istehsal edilən orqanik sarımsaq Rusiya və Almaniyanın antibiotik dərman sənayesinə göndərilir. Sarımsaq Aksaray mərkəzinin Acıpınar kəndində Uğur 10 gün tərəfindən istehsal olunur və xaricə ixrac edilir. Biz orqanik əkinçilikdə heç bir kimyəvi maddədən istifadə etmirik. Onları ancaq su, dəniz yosunu və leonardit kimi təbii minerallarla qidalandırırıq, deyə Uğur bəy bildirir. Hazırda Avropa bazarına sahibik. Artıq ekoloji kənd təsərrüfatı sertifikatımızla bazarlarımıza daxil oluruq. Məhsullarımız 100% təbii və orqanikdir, deyə Uğur 10 gün bildirib. Xatırladaq ki, sarımsağın içərisində olan allitsin maddəsi əsrlərdir insanları xəstəliklərə qarşı qoruyur. O, yaranın mikroba yoluxub qan zəhərlənməsinə yol açmasının da qarşısını alır və ən təbii antibiotik sayılır.